Bakıda 11 nəfərə rüşvətlə hərbi bilet verən vəzifəli şəxslər ifşa olunub. Baş prokurorluqdan verilən məlumata görə Rövşən Babayevin səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Bakı şəhər Sabunçu rayon idarəsinin rəisi vəzifəsində işləyərkən idarənin həqiqi hərbi xidmətə çağırış şöbəsinin baş zabiti Yaşar Hüseynovla birgə cinayət əməlləri aşkarlanıb. Belə ki, onların digər şəxslərlə birgə 11 şəxsin hərbi xidmətə yararsız hesab edilməsi müqabilində müxtəlif məbləğdə rüşvət alması, vəzifə saxtakarlığı etməsinə əsaslı şübhələr edilib. Rövşən Babayev və Yaşar Hüseynov barəsində cinayət işi açılıb. Məhkəmə tərəfindən Rövşən Babayev barəsində həbs, Yaşar Hüseynov barəsində isə vəzifədən kənarlaşdırma, polisin nəzarəti altına vermə tədbiri seçilib. Cinayət əməllərinin törədilməsində hər hansı formada iştirak edən şəxslərin müəyyən edilməsi məqsədi ilə istintaq davam etdirilir.